lale. Zerif yaşan köysek lale. Yanağında halı kara. Gündüzlere şiş dağlara. Yamazlara yaşıksan. İş bahara sıf aşıksan. Kızıl cüler kızıl cül. Meni sever her türlü. Yaşıldır ince benim. Kızıldandır her telim. Seher erken atarım. Göze koku satarım. Ətrim tutar her yanı. Mən əllərdə gəzərəm. Süfrələri bəzərəm. Mənəm gözəl qızıl gül. Sən ey gönsəm açıl gül. Səməni safla məni. İldə göyərdərəm səni. Səməni al məni. Hər yazıda sal məni. Səməni sazana gəlmişəm. Uzana uzana gəlmişəm. Sən gələndə yaz olur. Yaz olur, avaz olur. Səndən mən can istərəm. Canıma qan istərəm. Səməni, ay səməni. İldə göyərdərəm səni. Səməni saxla məni. İldə göyərdərəm səni. Sən gələndə yaz olur. Yaz olur, avaz olur. Xoşdur dədənin sazı. Yazda öskəm avazı. Səməni can səməni. Göyərdərəm mən səni. Səməni can səməni. Gözlərimə işıq ver. İşıq ver, yaraşıq ver. Dizlərimə taqət gəlsin. Qollarıma qüvvət gəlsin. Gözəl bahar, gözəl bahar, yurdumuza tez gəl bahar. Gəl, gəl, gələn, gəl oyansın sıx meşələr, yasəmənlər bənövşələr, gəlişimlə əti satsın, alma, armut, çiçək atsın. Bu düzlərdə, bu dağlarda, yaşıl doğdu budaklarda. Kuşlar şirin nağma desin. Hayat versin hoş nefesin. Bereketli topraklara, mehribansan uşaklara. Değişim.